Alimlər xəbərdarlıq edib, dünyada koronavirustan daha təhlükəli pandemiya olacaq. Amerika alimləri 75% ölüm riskli nipah virusunun yayılması təhlükəsi haqqında xəbərdarlıq ediblər. Pandemiya xəbərdarlığı barədə The Sun yazıb. Kentucky Universitetinin Molekulyar və Hüceyrə Biokimiyası kafedrasının rəhbəri Rebecca Dutchson sözlərinə görə, bu virus növbəti pandemiyaya səbəb olacaq. Bu halda nipaxın ölüm faizi COVID-19'dan daha yüksəkdir. Yeni virusun ölüm faizi 45%-dən 75%-ə qədər təşkil edir. Ekspert həmçinin qeyd edib ki, bu infeksiyanın ştamları mutasiya edə və insanlar üçün daha yoluxucu ola bilər. Öz növbəsində həkim Melanie Seville dünyanın çox böyük pandemiyaya hazırlaşması zəruriliyi ilə bağlı xəbərdarlıq edib. Həkim hesab edir ki, bu halda o indikindən daha pis olacaq. Ekspert əmindir ki, bəşəriyyəti qara ölüm miqyaslı yeni pandemiya gözləyir. O, aviouçuşları və dünya ticarətini qeyd edib. Mütəxəssis bunu nəzərə alaraq əmindir ki, virus bir neçə həftə ərzində dünyada simptomsuz daşıyıcılar vasitəsilə yayıla bilər. Ölkələrin sərhədləri bağlanana qədər virus daha 10 milyonlarla insanı öldürəcək. Nipah virusu beyində güclü şişin yaranmasına, qıc olmaya və qusmaya səbəb olur. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, o, simptomsuz yayıla, həmçinin ciddi respirator problemlərə və ensefalitə səbəb ola bilər. Bundan başqa, tədqiqatçılar nipaxın uzun müddət 45 günlük inkubasiya dövründən də narahatdılar.